Dağlıq Qarabağ məsələsinin həllində mühüm rol oynayan Elmar Məmmədiyarovun haqqında məlumatlar yayılıb. Ki, bir məlumat onun iki mənzil alması ilə bağlıdır. 15-ci ildə 4 milyon 200 min verib dollarla mənzil alıb ki, mənzil. O mənzillərin aylıq xərci azı 5 min dollardır, kommunal xərclər nəzərə alınmayanda. Yəni, bu 5 il ərzində həm də ildə 60 min olmaqla bu 300 min də aparıb həmin evlərin kommunal xərclərini ödəyib. Mən vətəndaş kimi sual eləyirəm, siyasətçi kimi sual eləyirəm ki, hardandır bu pullar? Axı, Azərbaycanın xüsusi xidmət orqanları, Azərbaycan Respublikasının prokurorluğu, Daxili İşlər Naziri bu suala cavab verməlidir cəmiyyətə, aydınlıq gətirməlidir. Hələ mən demirəm ki, onun xoşbaxt olsun balası. Mənim o uşaqla heç bir işim, heç bir problemim yoxdur. Əgər ürəyi seçibsə, kimisə özü bilər. Amma bu adam, adamın seçdiyi xanım həqiqətən də milliyyətçi ermənidirsə, xoşbəxt olsunlar, onun gəncin bir seçimidir, insanlar məhbətdə azaddırlar, seçimləri də azaddır. Deməli, bu adam müharibə şəraitində olduğumuz dövrdə bir kosmopolit evlad yetişdirib, əgər deyilənlər həqiqətsə və belə adamın Azərbaycanın bir sayılı probleminin həllində o qurumun qabaşında olması yol verilməzdir, bu cinayətdir, bu təhlükəsizlik məsələsidir. Mən efirdən çıxmışam, nə oxumuşam? Leyla Abdullayeva xının sözçüsü məlumat yayıb ki, onun 4 milyon 200 min manatlıq, 200 min dollarlıq mənzili onun şəxsi işidir. Bu qədər də həyatsızlığımı olar. Bu qədər də Azərbaycan qanunlarına hörmətsizliyimi olar. Bu qədər mi Azərbaycan xalqının üzünə tüfürməyimi olar. Bu qədər saygısızlığımı olar. Mən bilirəm ki, o qızcığaz, o mətnin müəllifi deyil. Ona deyiblər, o da çıxıb səsləndirib. İndi işlidə veriblər, çıxır maniken kimi o cümlələri oxuyur, səsləndirir. Öz işi də öz seçimidir. Mənim onda heç bir işim yoxdur. Amma ölkənin siyasi rəhbərliyinə səslənirəm mən. Həqiqətən mi siz düşünürsünüz ki, ölkənin xarici işlər nazirinin 4 milyon 200 minə bir əməliyyatda, bir ayın içində həyata keçirilən iki əməliyyatda 4 milyon 200 min dollar pul xərcləməsi və ötən 5 il ərzində, son 5 il ərzində həmin evlərin yalnız saxlanmasına o kommunal xərcləri də kənar, o binaların məsrəfinə 300 min dollardan artıq vəsait xərcləməsi həqiqətən mi araşdırma mövzusu deyil? Bəlkə siz həqiqətən o pulların mənbəyini bilirsiniz, biz bilmirik. Bizə də düyün zəhmət olmasa, biz onu bilmək istəyirik. Axı, mən bugün müraciət eləmişəm Facebook vasitəsində, yenə də o sözləri təkrar eləyirəm. Əgər Elmar Məmmədiyarov, hörmətli Elmar Məmmədiyarov, əgər özünün biznes şəbəkəsində, biznesin başında durmuş olsaydı, mühəndis kimi fəaliyyət göstərsəydi, biznesmen kimi fəaliyyət göstərsəydi, nə bilim, ingilis dili müəllimi kimi fəaliyyət göstərsəydi, fitness müəllimi kimi fəaliyyət göstərsəydi, mənim ona heç bir etirazım ola bilməzdi. Həqiqətən də bu onun şəxsi iş ola bilərdi ki, öz vəsaitini də alıb gedib Amerikada ev alıb. Axı, həqiqətən mi sizdə şübhə yaranmır, sual yaranmır ki, doğrudan mı Xarici İşlər Nazirliyi sistemində o qədər pul qazanmaq olar ki, sən bir dəfəyə gedib 4 milyon dollardan artıq vəsaiti iki mənzil ala bilərsən və onun saxlanmasına ayda 5 min dollar pul xərcləyərsən. Həqiqətən mi Xarici İşlər Nazirliyinin sistemində bu cür qazanc var? Hardandır bu qazanc? Bu qədər mi oğurlamaq olar? Bu qədər mi oğurlamağa yer mi var? Başqa bir sual çıxa bilər ortaya. Bəlkə bizim bu Xarici İşlər Nazirliyimiz bizneslə məşğuldur, biznes qurumudur və yaxud da ki, nazir özü bizneslə məşğuldur. Xahiş edirəm, çıxsın o gəlir deklarasiyasını, məsrəf deklarasiyasını göstərsin ki, nə qədər gəliri var, nə qədər məsrəfi var. Mənim üçün başqa bir sual yaranır. Bəlkə həqiqətən erməni tərəfi bunu maliyyələşdirir. Dağlıq Qarabağ məsələsində problemi yaratmaq üçün Azərbaycan xalqına. Mən bunu iddia etmirəm, versiyadır, ehtimaldır. Bu ağla gələn fikirdir. Bəlkəm Kirkaryan maliyyələşdirir bunun mənzillərini. Bəlkəm Qardaşyan verir bunu abunə haqqını, evinin xərcini, aylıq məsrəfini. Biz bilməli deyilik bunu. Necə bu bunun şəxsi işidir? Ölkə dövlət vəzifəsində çalışan insanın heç bir şəxsi işi ola bilməz. Mən keçən dəfə bir rəqəm səsləndirdim ki, Amerika Birləşmiş Ştatları kimi trilyon yarıma yaxın dövlət büdcəsi olan bir dövlətdə əgər rəsmi dövlət strukturunda təmsil olunan, istəyir seçkili qurum olsun, istəyir təyinatlı qurum olsun, 50 dollardan artıq hədiyə ala bilməz. Əgər alarsa,
məbləği dedim ha, 1 trilyondan yarımdan, trilyon yarımdan artıq dövlət büdcəsi olan. Bu adamlar 50 dollardan artıq hədiyyə ala bilməzdir. Yəni bu deməkdir ki, 50 dollardan artıq vəsait rüşvət hesab edilir Amerika Birləşmiş Ştatlarında. Necə olur ki, Azərbaycan kimi balaca bir ölkədə, zəif bir, kasıb bir ölkədə Xarici İşlər Naziri 17 milyard dollar, 15 milyard dollara bizim dövlət büdcəmiz var. Bu balaca bir dövlət büdcəsinə malik olan kasıb Azərbaycanda necə olur ki, Xarici İşlər Naziri gedir, o məbləğdə ev alır 2 dənə. Buna da Xarici İşlər Naziri çıxır rəsmi bəyanat açıqlayır ki, bunun şəxsi işidir. Şəxsi işi onun işdən çıxandan sonra gedib harada, hansı restoranda çörək yeməyidir, özü bilər. Sir bozbaş yesin, sir dolma yesin, sir saçqa qaynatsın yesin. Öz işidir. Kartof soyutması yesin. Kim ona nə deyə bilər? Onun şəxsi işidir. Evdə şortikdə gəlsin, finkada gəlsin, onun şəxsi işidir. Kim ona qarışa bilər? Necə onu 4 milyon 200-ə pul alsınlar, ev alsınlar, sonra da siz çıxın deyin ki, bu xalqın gözünün içində həyasız kimi sırtıqcasına baxın deyin ki, 4 milyon 200 xərcləməsi onun şəxsi işidir. Ayıb deyir bu. Ona görə də mən hələ bu məsələnin, bu gəlin məsələsinin üzərində çox durmaq istəmirəm. İstəyirəm o məsələyə də aydınlıq gətirsin. Mən kiminsə ailəsi haqqında danışmaq istəmirəm. Amma bilməyə haqqımız var ki, onun evləndiyi qızın erməni qarşılığı var yoxdur. Biz bu ilə bağlı cəmiyyətə açıqlamanı verməsini istəyirik. Azərbaycan Xarici İşlər Naziri o vəziyyətə saldım ki, Azərbaycan diplomatiyası sayəsində demək olar ki, milli kadrlar yoxdur. Mən keçən dəfə bu barədə danışdım. Məhz Məmmədyarovun apardığı özü də kosmopolitdir. Özü də milli hissi olmayan adamdır. Onun müxtəlif ifadələrindən məşhur bir ifadəsi var. Sektorial inkişaf. Azərbaycan tarixində yazılmış ifadədir. Həmin Məmmədyarov o Azərbaycan dilində saymayan, hörmət göstərməyən, sayğı göstərməyən, bu dildə danışmağı özünə həqarət bilən bu kosmopolit Azərbaycan diplomatiya sayəsində bir nəfərdə milli adamın qalmasına imkan vermir. Başını kəsir o adamların. Gör kimlərin evladlarını qovub həmin sahədən. Rəhmətli Bəxtiyar Vahabzadənin, rəhmətli Şixəli Qurbanovun oğlunu, rəhmətli Ziya Bünyadovun oğlunu qoymayıb o sahələrdə fəaliyyət göstərsin. Çünki istər-istəməz o adamlar milli adamlar olmalıydı. Çünki elə kişilərin belindən gəliblər. Amma bu adam elementar milli tərbiyə almayıb, elementar milli adətlərindən xəbəri yoxdur, elementar bu dillə mübarizə aparır dövlət dilimizdən. Çünki özü şikəstdir, invaliddir bu adam. Dövlət dilində danışa bilmir, dövlət dilində öyrənməyi də özünə aid bilir. Bu adamların Azərbaycan Xarici İşlər Nazirliyinin başında durması, Azərbaycanın həb sahəsinə bərabər olan Xarici İşlər Nazirliyi sferasında fəaliyyət göstərməsi yol verilməzdir. Mən Prezident Əliyevə müraciət edirəm. Hörmətli Prezident Əliyev, bu adamın Azərbaycanın diplomatiyasına rəhbəri eləməsi bu xalqı qarşı hörmətsizlikdən başqa bir şey deyil. Bizim partiya bu günləri Bakı Şəhər İcra Hakimiyyətinə, hörmətli Eldar Əzizova məktub ünvanlayıb, piket keçirilməsi ilə bağlı ayın 10-da, iyun ayının 10-da Xarici İşlər Nazirinin qapısı qarşısında 10 metriliyində qanunun tələb elədiyi şəkildə saat 12-dən 12:30-a qədər 9 nəfərdən ibarət piketlə keçirilməsi ilə bağlı razılaşdırma məktubu yollamışıq Bakı meriyasına. Biz onlardan cavab gözləyirik. Biz onlardan şəraitin yaradılmasını istəyirik. Bu bizim haqqımızdır və bizim üzvlərimiz ayın 10-da 9 nəfər pandemiya şərtlərini nəzərə alaraq o sosial məsafəni gözləyərək və qorucu vasitələrdən istifadə edərək həmin Elmar Məmmədyarova və onun tərəfdarlarını o nazirliyin içərisində şüarlarla nəyin edilməsinin necə lazım olduğunu hesabatın verilməsində ondan tələb eləyəcəyik. Xahiş edirəm Eldar Əzizov bizim müraciətimizi təmin etsin. Orada bizim insanlarımızın təhlükəsizliyi təmin edilsin və insanlarımız ora Məmmədyarova pandemiya şəraitində öz münasibətini ifadə etməyə gələcək.